gözəlsiniz. Mən bugün sizə çox maraqlı bir nağıl danışmaq istəyirəm. Gəzdim eli başdan başa. Hər tərəfi bir tamaşa. Dağlar gördüm zümrüd idi yamacları. Meyvəli idi ağacları. Ətəyində sürü-sürü qoyun otlar. Düzlərində ilxı-ilxı çapar atlar. Zirvəsində ağ çalmalı qarı vardı. Ətəyində yaşıl-yaşıl xalı vardı. Bulaqları gecə-gündüz çağlayırdı. Uşaqları əl-əl tutub oynuyurdu. Burada quşlar nəğmə oxur. Axşam, səhər. Gəlin, söhbət açın. Verim sizə yeni bir xəbər. Bu quşların içindəcə iki gözəl bacı vardı. Başlarında elə bil ki, gözəlliyin tacı vardı. Birinin adı Cik-Cik idi. O birinin adı isə Cük-Cük idi. Bu cüt bacı bir anamın evladıydı. Yox idi bir-birinə bənzərləri. Zahirən yox, xasiyyətcə bunu bilin. Bir gün bacılar düşdülər yola. Çox baxdılar sağa, sola, Cük-Cük dedi. Cük-Cük. Nə var? Ay Cük-Cük. Nədir? Dəstədən düşdük uzaq. El obadan da ayıraq. Bizə nə lazım dəstə? Dəstədə onların xəstə. Ana sözünə baxmadın, bizi dəstədən saxladın. Ana sözün unut getsin. Anasızlar bəs nə etsin? Düzü qoyub əyri getmə. Halalını haram etmə. Boş sözlə? Yox da haram. Bizə nə halal, nə haram. Hə uşaqlar, Cik-Cik inciyib. Cük-Cük bacısından bir dəfəri ayrılır o bacısından. Uşaqlar, gəlin nağılımız sona yetənə qədər gedək Cik-Cikin ardınca. Görək Cik-Cik hara gedir, neyniyir, nə iş görür. Cik-Cik! Ay Cik-Cik! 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 Əcəb gözəl evciydi. Hər tərəfi dənciydi. Alnından tər də axır. Demək, təndirə çörək yapır. Damağın çal olasan. Ay çox sağ
Olmaz beni gözellene. Məni et özünə nəvə. Bugündən oldum nəvəm. Dövlətdə varda dəvə. Nənə, nənə, ay nənə. Can nənə, can. Nə canım sənə nəvə? Söylə, bəs babam ardadır, hə? Babanın zəmidə işi çoxdur. Yazığın bir köməyi yoxdur. Zəmiyə basılır quşlar, qarğalar, qaranquşlar. Ona aparmaq üçün çörək, mənim balam. Evdə bir kəs qalsın gərək. Olmasa da bir kimsəniz, ölməyib ki, cik-cik nəvəniz. Sən sənə cik-cik bala. Sənə qurban, nənən olaqda. Buranı öz evim bil. Yaxşı. Ye, iç, keyfini sür. Yaxşı. Amma mənim balam, bax, burada vardı taxça. Taxçada da vardı boğca. Toplanma sən bir canına. Yok, deyverəm arxayın o. Nənən qurban boyuna. Bir kızım var uzaqlarda. Qonaq gələcək bu yılda. Ona almışam onları. Təzəkürlü zər paltarı. Bir de müğayət olarsan o günə sərdiyim darda. Qoy kömək olsun sənə. Gözə görünməz yaradan. Salamat qal, nənə getsin. Yavaş yavaş. Arxayın ol evdən nənə. Nə dedin? Qanundur mənə. Yeməyin bol, suyun bol. Bəsli nənə, sənə yaxşı yol. Deməli, burada var taxça. Taxçada var nə? Boğça. Baxaq, baxaq. Baxıram, baxıram, baxıram. Bunun rəngi çox düzdür. Bu mənə heç yaraşmadı. Əynimdə var zərxara, başımda getirmə şala. Hamı baxıb heyran olacaq, baxın. Məni görən mat qalacaq. Nə yığurdum, nə yaptım? Hazırca kökə tapdım. Çağırımlı quşları, sərçələri qaran quşları. Görsünlər zərli paltarımı, görsünlər qoy nəvranımı. Baba aç kalın. Baba. Fethi. Ara.
uşaqlar, gördünüz də, Cikcik xanım nənəni avladıb, fətri götürüb aradan çıxır. Gəlir, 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 görür ki, bir dağın ətəyində bir çoban tütək çalır. Görək, biz bacararıq, yoxsa yox. Yoxlayaq görək. Əcəb çalır çoban lələ. Vaxt var ikən, baxım hələ. Açıvan başına oyun, bəlkə qopardım bir qoyun. Çoban qardaş! Ha? Salam! Əleykə salam! Tütəklə sazlarım! Ha, elə mənim də! Gəl bağışla onu mənə! Nə? Hə, bağışla, bax! Bunu? Yağlı fətir verirəm sənə! Ha. Fətir, haradadır? Fətir! Yağlı fətir! Bəh, bəh, bəh! Neçə vaxtı ac qalmışam, çörəyə möhtac qalmışam! Yağlı fətir isti çörək, tez süt gətir görək! Süt? Hə, süt! Bu saat, baş üstə bu saat, dayan görür! Hara koymuşsun? Hara koymuşsun sen onu? Ha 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 ha. Hanım, süt? Bak bak bak. Ha ha. Ha, bu da süt. Bak bu da fetir. Doğru ya. Doğru bac olsun. Olsun. Yeğen, karnımız dolsun. Ye ye çobanda. Bah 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 bah. Cikcik hanım, gel sen de ye. Kardan alın. Çok yemişem, çok içmişem. Belə bu çöllərdən çox keçmişəm. Tanımadın deyən məni. Tanımadım sözün düzü. Amma haradasa görmüşəm sənin kimi bu gülər üzü. Mən xanımlar xanımıyam. Gözəllərin bir tacıyam. Yetdi qardaşım bir bacına. Hə? Laf yaxşı. Onda burada qal, dost olaq. Quzu verir, bir otaraq. Neyinə lazımdı quzu? Yılxı yılxı atlarım var. Yamacılarda sürüm otlar. Yaxşı, nə bəxş edim onda sənə? Yaxşılığın deydi mənə. Tütəyinə düşüb gözüm. Onu bir mənə canım dedi. Nə danışırsan? Tütəy mənə namus ardı. Atamdan mənə yadigardı. Bura bax. Nədir? Neçə gündür ac qalmışdım. Soluba sarılmışdım. Geri qaytar fətirimi. Hardan aldın fətiri mən? Onu yedin, gördün ki sən. Verməsən sən fətirimi, göyə sərib çətirimi qaçıracam boynuna. Yox, yox, boyamaq, saxlayın onu, apardı boynunu. İndi demək boynum var. Ha? Mən dövlətdə kim olar, hə? Dövlətim, bu varım. Bəs, xanlığı kimdən alın? Atım olsa, sağ olaram, belə bu halda qalaram, hə? Hey, hey, yılxı çümək, yılxı çümək. Nə var? Bu sənlətdir ki, səndə vardı, yəqin sürülərin də vardı. Qoyunum var, kuzum yox. Yetti oğlum var, kızım ya! Götür beni kızlığa! Üst başını temizlerim, atam kimi ezizlerim. Ela, söyle görüm sen kimsen, hanım yoksa kendisin. Ben han oğlunun han kızıyım. Ne kızım? Yetti kardeşe bir bacıyam. Ha? Laf yakşı, onda gel burada kal. Gədər bizə, sən qızım o, istəhricə, ulduzum o! Gedirəm, gedirəm şəklə sizə. Oy, nə şəkdir elə? Bir at yəhərlə bizə. At istəyirsə,
gel. Gel gider bir at verim sana. Minçak Çepele. Tamam gel. Agah ol bu işten daha. Ben görmedim. Ay aman, ay aman. Anlattı beni. Apardı atımı. Köme gelin, köme gelin. He uşaklar, gördünüz de. Cikcik hanın İrxıçını da avladır, onun atını götürüb aradan çıxır. Hə uşaqlar, gəlin indi baxaq görə, Cikcik xanım indi hara gedir, indi kim avladacaq. Beləliklə Cikcik xanın atı minib düzəlir yola. Gəlir, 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 bir yol kənarında görür ki, bir aşıq yanıqlı, yanıqlı nəsə oxuyurdu. Nə olub, ay aşıq? Mənim halımı, sorma mənim dərdimi, elə bu dəhdi ayıb mənim qəddimi. Haradasın? Gözəl göyçək nişanlımı əlimdən alıb apardılar. Məni yanar oda saldılar, yanar oda saldılar. Dayan. Cikcik hanım, bu kim? Dayan görüm. Yaxşısı budur. Bunu mən sazımla. Söylə kimdi o? Nişanını əlindən alan, səni yanar oda salan. Kənd xuda oğlu deyərlər adına, bir kimsə yoxdur yetişəyim dadına. Bəs deyətdin qəmi güssə, sən məndən diləyini istə. Var qoşunum, var ləşkərim, bəy yurdunda dur pəkəlim. Bacarmazdın axı xanla, işim yoxdur nahaq qanla. Bura gəl. Gəl, gəl. Gəlim? Yaxın gəl. Hə. Cik-cik bəyin adı gəlsə, hamı düşər o gün xəstə. Alıb gətir gəlini, kimsə vura bilməz o əlini. Bacararsan? Əlbəttə. Hə, belə etsən, sən də varam. Amma ay cik-cik, qoyma tökülsün nahaq qan. Axı, ölən də can, öldürən də can. Yaxşı cik-cik. Cik-cik. Ay cik-cik. Uşaqlar, görəm cik-cik hara getdi. Cik-cik. Ay cik-cik, bir o tərəfə baxım görüm də, bəlkə ora git, cik-cik, ay cik-cik, cik-cik, uşaqlar burada da yoxdur, cik-cik, ay cik-cik, uşaqlar, sizcə cik-cik harada ola bilər,
Orada olabilir. Ha? Ha, orada. Yaxşı. Bir bakın ora görün. Cik cik hardadır? Cik cik. Ay cik cik. Cik cik. Ay cik cik. Uşaqlar, deyəsən burada yok. Cik cik. Bəlkə bir daha bakın ora. Cik cik. Ay cik cik. Cik cik. Cik cik. Ay cik cik. Tapdım. Elə isə burada gerek fəyir işlədi. Qurum kələk. Libasını verməliyim. Toya gedib dostan deyim. Məclisi alıb elə, nəşə verib qarışdırım. Gəlini götürüb çırpışdırım. Libasız olmaq. Bəlkə hə? Bəlkə olar. Məncə olar. Cik cik. Ay cik cik. Cik cik. Bəlkə. Yaxşı, yaxşı. Fikirləşəsən. Ay cik cik. Mənə qulaq as. Gəl. Yaxşı, yaxşı fikirləş. Yox, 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 yox. Cik cik. Yaxşı. Uşağım. Hə. Bu da libasın. Di get. Yaxşı, ay cik cik. Onda icazə ver. Mən də səninlə gedim. İstərəm mən də orada sənə baxım. Ola? Bəlkə ola? Bəlkə icazə verəsən, biz elə bir yerdə gedək. Bəlkə ola? Ya! Lazım deyil mənlə getmək. İşləri fəna etmək. Sabah elə bu obada qurarıq toy büsatı, yığarıq bu reylatı. Körpə balalar. Gördüyünüz kimi cik-cik xanım aşığı da ağladır, sazı da götürüb düzəlir yola. Gəlir, gəlir, gəlir. Hara çatır? Siz də uşaqlar, cik-cik xanım gəlib hara çatır? Gəlib çatır xan sarayına. Kim idi? Xanəndə. Ha? Ha?
haber. Etmesin bir de bire gerek. Men yatağında okumasın. Özünden çöz tokumasın. Bugün oğlumun toyudur. Ona göre de mahalın bütün aşıklarını yığmışam saraya. Hanı aşık Elhan, hanı aşık Kurban, gelsin bu meclise aşıkların başı Sübha. Sübha, bugün oğlumun toyudur. Mübarekti mübarek. Ona göre de mahalın bütün aşıkların yığmışam bura. Sübhan ki bura ayak koydu. Kesilsin ayağının altında kurban. O bugün hamuru edecek heyra. Bunu kala salam olsun. Görmesin ne kan gada. Şöhretlidir bu dünyada. İzin verse yarışarak. Böyle bu meclise karışarak. Kim idi o? Sen? Melek, kalsa olsun. Bunun adı? Aşık Beçe. Hoşun geldi sözün düzü. Sağ ol. Mecliste var aşığın yüzü. Sağ ol. Cesaret etmedi hiç kimse. Göster. Göster görün hünerini, cesaretini. Başla. Buyur. Bahşişini verirəm sənə. Sağ ol. İndi? Sizə bir gözəlləm oxsa? Bəh. Saxlarsız sarayda məni. Əlbəttə, oxu gözəlləməni. Baş üstə. Aşık hara çekti. Gelsin oğlumu tebrik edesin. Ulu hala salam olsun. Görmesin ne kan gada. Şöhretlidir bu dünyada.
Bir hava çalınca sazda oynasın bey de kız da. Buyur. Kimin vardı şikayeti? Buyursun desin. Keçi olmaz abi. Kim var orada? Başıma dönüm ha. Karı. Onda var dele şirinlik. Vay vay vay. Yılanı yuvasında nedir? Bana söyleyip min yalan. Evime saldı tağla. Aa. Dedi neve olaram sana. Ne sene ne mene. Kızımın donunu giyip, halalca çöreğimi yiyip, ekilip çıktı aradan. Vay vay vay. Görüm hiç yaratmayaydı bunu yaradan. Narahat cezasını, ol. Cezasını ver ha. Narahat olma karı. Sen demeli karını da anladmışsın. Yok. Sus, kes. Sonra kim var orada? Dayan görüm açılar. Kim? Dayan, dayan. Ulu kala salam olsun. Ben bir kimsesiz sobanam, öz zahmetimle yaşarım. Allah'tı beni, Allah'tı ki gel kızım olum, isterce kuzun olum. Allah'tı ben de bunun şirin diline inanıp getirdim eve, donadredim. Oysa benim boynumu kuzurumu götürüp aradan çıktı. Hansak olsun, kayşe gidem, cezasını verin. Narahat olma çoban, narahat olma. Demeli sen... Çobanı da anladın mı sen? Yok! Kes! Hanını anladın mı sen? İndi kuru geray, kurulsun karakacı. Asılsın boğazından. Yok! Yok! Yok. Sen kes! Yağdaki ayağından. Yok! Kes! Bunun yoktur bir kimsesi. Burada vardı anası. Buradadı. Buradadı onun anası. He? Yaman güne kalası. Hecaletten çıkmır sesim. Titreyirim. Esim esim. Neçə evlat büyütmüşem. Hamısını erseye getirmişem. Bircə bu çıkıp öydümden. İrah düşüptü gözümden. Eşidin ana feryadımı, kırmayın kol kanadımı, aparıp tembih ederim. Her ne desez,
Mən edərəm. Xan eşitdi ana sözünü. Süzdürdü qəzəblə gözün. Dedi, əff edirəm sənə görə. Bir də belə etsə gələt, cik-cik ən ağır cəza alacaq. Ömürlük zindanda qalacaq. Eşitdilər xanın sözün, eşitdilər ananın özün. Alqışladılar xanın sözün, alqışladılar ananın özün. Quruldu yenidən toy büsat, yığıldı məclisə evad. Çaldılar, oxudular, oynadılar, şənləndilər. Uşaqlar, gördünüz, kim çıxsa ana sözündən, kim çıxsa ana öyüdündən, başı dəyər daşdan daşa. Bu da sizə bir tamaşa. Unutmayın, unutmayın soyumuzu, özümüzü, kökümüzü.